tətinətə gedir, yaş gelsə. Bəli dostum, bugün yayların, bəli, ən çox oynanılan futbol oyununu oynayırıq. Bəli, indi 200 abunə olduq, 241 abunə olmuşuq. Hər kəsə təşəkkür edirəm. Nədir, dəstəkləriniz üçün çox təşəkkür edirəm dostlar. İndi 2 dənə adam mənə sıxacaq, nəyi var, nəyi yox. Və dostlar, bu videoya like atsanız, çox sevinərəm. 25 like ya da 30, əlinizə gəlsə 30 like edin. Yox, nədir, eləyə bilmirsinizsə, yəni bir like vurun, yəni bir 30 like edin, 25 like edin. Neysə dostlar, çox uzatmadan keçirik. 1 Başlandı. Bəli. Bəli. İndi, gəl dostlar, bu videoya, yenə deyirəm, like atın. 3 gündə video paylaşacağım. Bir, iki, üç, dört, yedi. Nə gəlir?